Qədim zamanlarda bir sultan öz xanımına ən fərqli və ən gözəl hədiyyəni gətirəcək olana var dövlət vəd etmişdir. Xəbər duyanlar saraya axışırdılar. Hind krallığından Racmabur! Bir-birindən dəyərli və gözəl hədiyyələri xanımının bəyənmədiyini görən sultan qəzəblənərək onları edam etdirirdi. Lakin birdən sarayın qapılarından qəribə qiyafədə bir cavan daxil oldu. O, sultanla xanımına kiçik, amma çox fərqli bir hədiyyə təqdim etdi. Sultan, xanımı və saray adamları heyrətlər içində idilər. Cavan, əsas hədiyyəni görmək üçün onlara eyvandan baxmağa dəvət etdi. Bu, onların görmədikləri mükəmməl Çanqan avtomobili idi. Sultan və xanımı hədiyyəni çox bəyəndilər. Lakin, bu cavanı da edam etdirdilər. Geniş kuza, rahat salon, əvəz olunmaz sürüş keyfi, sultanlara layiq avtomobil, Çanqan.